Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Kurtlar Vadisinin aktyoru vəfat etdi. Türkiyəli aktyor Kazım Açar vəfat edib. Axşam az xəbər verir ki, 69 yaşlı aktyor ürək tutmasından dünyasını dəyişib. Qeyd edək ki, daha çox teatrda səhnə alan Açar sonuncu dəfə menajerimi ara serialında rol alıb. O, Arke Sokaklar, Kurtlar Vadisi kimi bir çox məşhur layihədə də müxtəlif obrazlar canlandırıb.